Makamı Şükrum'un rehberliğiyle yeni İçtimai Nezaret Teşkilatı təqdim edir. Deməli, bir neçə il bundan əvvəl biz Füzuli rayonunun aşağı Seyid Əhmədli kəndinin insanlarının, yəni ki, məcburi köçkünlərinin yerləşdiyi Şükürbəyli kəndinin yaxın bir ərazidə, yəni Seyid Əhmədli kənd yatağı dediyimiz bir ərazi. Bu ərazidən çoxlu çəkilişlərimiz də olmuşdu, faktları da qabartmışdıq bu ərazinin qazlaşdırılması ilə bağlı. Demək olar ki, Azərbaycan Respublikasında bəlkə də yeganə yerdir ki, burada insanlar yaşayır və burada qazdan istifadə olunmur. Yəni təbii qaz xətti yoxdur, kəmər yoxdur. Ona görə də burada yaşayan insanlarımız çox əziyyət çəkirlər. Yəni qış aylarında da, elə yay aylarında da çox əziyyət çəkirlər. Hal-hazırda dediyimiz ərazidəyik, Seyid Əhmədli kənd yatağında. Orada yaşayan insanlarımız, burada da bildirmək istəyirəm ki, indi vətəndaşlar özləri də bildirəcək. Burada əksəriyyəti şəhid ailələri və qazilərimizdir. İndi bizə elə bu haqda məlumatı verəcək bir qazi qardaşımız, birinci Qarabağ müharibəsində kifayət qədər əziyyətləri olmuş, ikinci Qarabağ müharibəsində də könüllü qatılmış qardaşımızdır. İndi özünü təqdim edib, bu barədə də öz fikirlərini bildirəcək. Deməli, ikinci qrup müharibə 50-yə. Burada bizim vəziyyətimiz siz özünüz gözünüzdən gördünüz. Yəni burada bizim əsas çətinliyimiz qazdandır. Şükürbəyli kəndindən bizim əraziyə məsafə cəmisi 2 kilometrdir. Orada qazlaşdırma tamamilə gedibdir. Ancaq burada çəkilmirdir. Mən sizdən artıq dərəcədə xahiş edirəm bu barədə bizə kömək eləyəsiniz. Burada da əsasən yaşayanlar Qarabağ qaziləridir, bir də şəhid ailəsidir. Bir daha sizdən müraciət edirəm, xahiş edirəm, bizə köməklik göstərib, bizim yaşadığımız, məskunlaşdığımız yerə qazlaşdırmanı tezləşdirib, bizə qazla təmin eləməyə xahiş edirəm bir daha, eləyəsiniz. Qardaş, burada qışda kifayət qədər əziyyət çəkirsiniz? Bəli, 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 burada qışda çox əziyyət çəkirik. Yəni, odun ocaq olmadığına görə, körpə uşaqlardır, əziyyət çəkirlər, soyuqdan. Ona görə də xahiş edirəm bir daha sizdən bizə bu barədə köməkliyinizi əsirgəməyəsiniz. Siz eyni zamanda bizim qazimizsiniz. Bəli, mən ikinci qrup müharibəliyəm. Özüm də burada məskunlaşmışam. Hal-hazırda da burada 25 ailə yaşayır. Ona görə də sizin köməyinizə bizim ehtiyacımız var. Və əksəriyyəti də müharibə qazilərimizdir. Bəli, bəli, bəli. Əksəriyyət şəhid ailəsidir. Burada. Bu evdə gördüyümüz evdə yəqin ki şəhid ailəsidir. Bəli. Qardaşınız. Mən də Həsənov Məhəmməd Əli Mürşidoğlu, 1996 atəşkəsdən sonra burada yaşayıram. Ailələrim, uşaqlarım. Bu qazdan əziyyət çəkirik. İstirahətdən əziyyət çəkirik. Bu keçimiz yox, odunumuz yox. Bu meşə, bax bu yaşılıqları biz tərk edirik, qışda doğrayıb peçə yandırırıq, biz də qazdan körüb çəkirik. Biz istəyərdik ki, burada qazlaşdırma gitsin, biz də burada məskunlaşmışıq. 1996-cı ildə atəşkəs 94-də olub, 96-dan biz burada gəlib yaşayırıq. 25 ailəyik, qazdan körüb çəkirik. Bugünə qədər müraciət olunub qazla bağlı, və yaxud da ki, qaz idarəsində iş gələn olubdur mu bura? Bəli, bəli, getmişik neçin əvvəllər, bir də çəkilişlər aparılıb. Bir çəkilişlər aparılıb, burada Lahiyyə İnstitutunda təsdiq olunub, ancaq baxmayaraq çəkilişlərin getməsinə qazlaşdırma dayandırılıb getməyibdi. Bir daha sizlə müraciət eləyib, xahiş eləyirik ki, bu qazlaşdırmanı bizdə qaz çəkilsin. Aydındır. Biz də Yeni İctimai Nəzarət Təşkilatının Füzuli rayon şöbəsi olaraq bu məsələni gündəmdə saxlayacağıq və bu məsələnin ölkə başçısına çıxmasını, eyni zamanda ictimailəşməsini saxlayacağıq. Yəni, əlimizdən nə kömək gəlirsə, bu Seyid Əhmədli yatağında yaşayan insanların evlərinə qaz çəkilməsinə və əminəm ki, nail olacağıq. Buradan da eyni zamanda əlaqədar təşkilatlara, əlaqədar qurumlara, eyni zamanda Azərqaz şirkətinə də
müraciətimiz ondan ibarətdir ki, burada yaşayan 25 nəfərə yaxın, 25 ailə yaşayır. Əksəriyyəti də şəhid və qazi ailələridir. Və onların qarşıdan qış gəlir. Buna görə də o qış gəlməmişdən bu problemin aradan qaldırılması üçün bütün qüvvələrini səfərbər edib bu məsələni aradan qaldırmalıdırlar. Buradan da Şükürbəyli kəndinə qədər, yəni ki, hansı ki qaz gəlibdir, oradan burada olan məsafə 2 kilometrdir. Bu da böyük bir məsafə deyil. Bunu da mənə elə gəlir ki, 10 günə, 15 günə həll etmək mümkündür. Yetər ki, əlaqədar qurumlar bu işə canla başına yanaşsınlar və bu məsələni həll etsinlər. Bir daha bildirirəm ki, yenə də deyirəm, Yeni İctimai Nəzarət Təşkilatının Füzuli rayon şöbəsi bu məsələni gündəmdə saxlayacaq hər gün və hər bir yerə də müraciət edəcəyik ki, bu məsələ öz həllini tapsın. Diqqətinizə görə sağ olun.